Uşağa verilən mayələrin qəbul edilməsində ümumi bir qayda mövcuddur. Hər yeni maye tədricən verilməlidir, yəni 10-20 ml-dən başlamaqla. Maye uşağa ya qida qəbulundan əvvəl, ya da qida qəbulları arasında olan müddətdə verilməlidir. Verilən maye ilıq halda olmalıdır. Mayeləri uşağa yedizdirmələr arası vermək mütləq lazımdır. Maye yedizdirmələrdən əvvəl uşağa verilərsə, o daha az qida qəbul edəcəkdir.